Ali Məktəbin İnformasiya Təhlükəsizliyi ixtisasının birinci kurs tələbəsi, 700 bal toplayan, prezident təqaüdünə layiq görülən Xəyal Fərzəliyev Məmməd Arazın Atamın kitabı poemasından bir hissəni sizin üçün səsləndirəcək. Bu dağlar, yastı dağlar, qartdın bastı dağlar, 3 ay toyulu büsatdı, 9 ay yastı dağlar. Ağ saçı pəridlər, bir baxmır bəri dağlar. Yatlara məskən oldun, bir utan ərdağlar. Deyirlər bu dağın 5 milyon yaşı, bu çayın 3 milyon yaşı tamamdır. Geoloq qardaşım, alim qardaşım, sıyır inadını məni inandır. Mən inandır ki, 5 milyon ildir dağlar əyilmədən şax durur belə. Mən inandır ki, 3 milyon ildir çaylar nəğməsini oxuyur belə. O dağ ətəyində, o çay yanında bir qoca yaşayır. 100 yaşı tamam. Onun ürəyində, onun qanında nə təltifə umu, paya tama, bəlkə də bir qəfil salama möhtac. Bəlkə də bir kəlmə tuzlu söz istər. O heç nə istəməz, tək süfrə üstə palçıq daxmasının qapısını aç. Süz onu alnından çənəsinə dək. Qırış artlarını seyr elə bir-bir. Sanki bu nizamı pozmağa qəstən ömür tərsinə bir dırmıq çəkibdir. Ayaq pəncələri batmır torpağa, əyli billərlə xış dabanında. 70 il, 80 il batıb torpağa, sazaq iliyində, qış dabanında. Gecə çoban olub gündüz biçinci, növbə dəyişibdir çomaqla dəryaz. Harda birinci idi, harda ikinci, fərqinə varmayıb, fərqinə varmaz. Tək onu bilib ki, çöl də bir evdi, torpaq uşaq kimi ələ baxandı, özünü ata da, itə də sevdir, əl günəş, qalan şey günə baxandı. O əllər mənim ilk müəllim oldu. Dağları çöl bə çöl, dərə bə dərə oxutdu mənə. Çayları bəndi bəndi, bərə bə bərə oxutdu mənə. Bugün nə öyrəndin dərsindən bala? Çöp saymaq ata? Hə, onda bu külüy, bu da ki balta. Çırmala qolunu, boğazda döşdəki yemşan kolunu, sonra da 3 dənə düyünsüz çubuq, 5 cüddə samılıq, üt aradan çıx. Bugün nə oxuduz? A hərfi ata, atanın atası, ata bax, ata, ata aftafanı apar atarxa. Niyə atma ata? Atma, apar, doldur. Bugün nə öyrəndin dərsindən bala? B hərfi ata, ba, onda balamın barmağı baldı, bulaqda baş başdı baldırxan baldı, yür dəstələr. Gün nə oxuduz? B hərfi ata, demək dəryazı döy deyiblər, dədə. Mənim çöl əlifbam macqal dilində, o keçdi deməli orağı yağla, cü keçdi deməli cütü qulaqla. Nə yaxşı, əlifba A-dan başlanır, atadan başlanır, anadan başlanır. Günəş yıxdı yaxasını, hoyla görün hodaq balam, nişan öküz yana çəkmə çubuq çəkər budaq balam. Yeri yeri, xışım yeri, enir dağdan qışım yeri, yazmaqda ney yorulmadım, kağızım dubuşum yeri. Bu torpaq bilə torpaq, dilinib bilə torpaq, torpağa kül tökmədin, dönəcək külə torpaq. Holavar dədəm alın, dilləndir qədəm alın, qada bala işlüsən torpağın, qadan alın. Heç bilmirəm bu cavanlar divanəmi, gül çiçəyi biçməyi də özlərinə ar bilirlər, ömrü boyu çözüləsən qutarmayan, o bağırsaq dərələri dar bilirlər. Yürürlər şəhərlərə, onun bunun kölgəsində yaşayırlar. Bəzilər nə bilim nə daşıyırlar.
Uşaqları gedirkən də 10 ildən bir. İtlə qurdu seçə bilmir. Ağır xoplanıb keçə bilmir. Bozqoduğa ceyran desən inanarlar. Çamurluğa bulaq söyləy yunarlar. İldə bir yol ot biçməyə gəl noğul. İldə bir yol zəmin için küləş yığın. Canınıza hava yığın, güneş yığın. Gün düşəndə yuxusundan qalxanları, hələ günə baxmağa da qorxanları, ömrü boyu bıçağı boş görmüşük, ömrü boyu ömrünü borc görmüşük. Sən bağ salsan balta olar eləsi, arvadına yaltaq olar eləsi, bir qarın üçün yalaq olar eləsi. Bir kişidən söz qalıbdı, o deyərdi, kəndlə əli taxma əldi. Ona tür, bunu taxır, əllərin də əlləri var, kərənti, yaba, bel, oraq. Bunlar bizim babalara dil öyrədi. Bu torpağın dilini, onun çətin, ağır dilini, torpağın ver dilini öyrədib, al dilini öyrədib, aydın, təmiz, lal dilini öyrədib. Çox dindi, saatlar çox, maşallah, gəzit kitab oxumaqla dağaşırlar. Hərdən gedib o torpağı öpün, bala, kitablara biraz torpaq səpin, bala. Götür oxumağa gedən cabanın cibinə bir ovuz torpaq dök. De ki, sənə çörək verən ata-ananın çörəyi olubdur o cibindəki. Onu sevməyənlər südünü sevməz. Onu sevməyənlər haram tikədi. Torpağa əylən şaha əylməz. Şahın əydiyini torpaq gəldər. Oxumaq soğanlar, bir deyin axı, kim üçün yaşayır o dərə? O dağ, baban yüz il əvvəl çəkdi yarxın, uçan dəhnəsini kim toxuyacaq? O çiyini sənəyli fağır sunanın həsrət gözlərini kim oxuyacaq? Sevməyin özü də bir başarıqdır. Nə böyük hünərdir bir qızı sevmək? O dağın, çəmənin, suyun, binənin bir dəli məcnun olasan gərək. Yurdumuz tanınmır dünyada hələ. İndi siz tanıdın o yurdu, dağı, bir daşın qulpundan yapış zəhərə. Neymiş bir kəndin şəhər olmağı, səslə bu qudrətə qanıb duyanı, ucalıq bir ata mülkündü oğul, kiçik bir kəndən də bütün dünyanı heyrətə gətirmək mümkündür oğul. Xəyal Fərzəliyev. Çox sağ olun. Çox sağ olun.